Bayramnurlu Rusiyada dəhşətli qəzaya düşüb. Toya hazırlaşan sosial şəbəkə fenomeni Bayramnurlu Rusiyada dəhşətli yol qəzasına düşüb. Hadisə şahidlərinin sözlərinə görə hadisə səhərə yaxın paytaq Moskvada olub. Bir neçə maşın toqquşub. Bayramın təcili yardım maşını ilə huşsuz halda xəstəxanaya aparıldığı deyilir. Bəziləri isə bu qəzadan sağ çıxmağın mümkünsüz olduğunu bildirir. Şəhərün saytı Bayram Nurulu ilə əlaqə saxlamağa çalışsa da onun telefonlarına zəy çatmır.